Alexa, bibim yani. Ay bibi, can bibi, can sana kurban bibi. Ay bibi, can bibi, can sana kurban bibi. Çok döküm ki. Bir etti gitsin ora bura. Mən öz qismatımı sana veririm ki, mən içim arva dolasam. Görürsən bibi, bana görürsən yine bibi. Dada oldum. Dada oldum. Alexa, dur. Ay bala. Bu dəfə nömrən keçmədi. Hələ 10 gün burdayam. Nə oldu? Şübhəli bilirəm. Az ged otur. Mama, bunun başı çatmır. Dəlidir. Onun əlinə mənə də gedə bilmirəm. Çay gətirdim. Baxsın, bu nə idi? Bu nə idi? Çay. Ad günüm mübarək. Ad günüm mübarək. Səhərdən baxıram, xala ilə əlapma səmi necə bir-birinə yaraşırlar. Özündəki, mən eşitmişəm ki, siz o vaxt par olmuşsunuz da bir-birinizi istəmişsiniz, hə? Necə? Yiyan görürüm. Aaaa! Vay! Xala, mənim sinizatorum hanı? Sinizatorumu gətirdə. Sizi kim bu hala salıb? Məktəbdə uşaqlarla dava eləmişəm. Niyə? Məni onlar həmişə təkliyirlər. Sən neçə yaşın var? Xala, 16. Sənə mütləq uca ağrı kəsici vurmaq lazımdır, yoxsa bu belə olmayacaq. Bir az səbirli ol. İynə yox. İynəsiz mümkün deyil. İynəsiz mümkün deyil. Yox. Uzan, olmaz belə. İynə yox. Bunların yeri lobdalxanaymış ki. Maşın cihizi var, gəlnimin. Üzünə həsrət aparın, göydəki ay gəlnimin. Üzünə həsrət aparın, göydəki ay gəlnimin. Qapı, gən görüm kimdir. Görəsən. Kimdir görəsən? Ay Allah! Azaf atma aç qapını. Mən bunu xəstəxanada yatırdım, gəldim. Bu necə gəldi, çıxdı bura? Ay Allah! Yox. Bu havalanıb. Vay, bu qaçıb oradan. 100% qaçıb oradan. Mən bunu havalı vəziyyətdə buraxa bilmərəm. Neyiniyim mən, ay Allah. Elə bilir açar yoxdur məndə. Açma, mən buradan açaram. Açarı var imiş ki bunun. Vay. Az qapıyı niyə açmadın? Səni kim buraxdı? Bu niyə eləyir? Az heç nə yoxdur məndə. Elə bilirsən başıma hava gəlib, az başım yerindədir. Az, iki tavanı əlinə nə alıbsan az? Mamit, havalamısan? Yaxşı bax, əlimdə bir tava var, bir tava. Az, əlindəki o tavaları apar, qoy öz yerinə. Alo. Ay, bala, bu həkim harada qaldı? Gəldi, deyəsən. Şükür, gəldi, çıxdınız. Ay, həkim. İnan az, bir dəm. Sunuqlaq, həkim. Kimi axtarırsınız? Dövüşüm, baba. Hə? Həkim. Həncəm, hə? Burada deyil, xəstə buradadır. Hə, deyələm, dədəm, xananın içində hamzana xəstətdir. Çünki getirdən çay getir, tez elə, çay getir. Xəstəyə bir bax, sonra çay içir. Hə, çay getir, bütün günü dəlxana deyəm, mənə həz xəstəyib, lardan əli bir tonlar, ev var. Bir daha çay verəqiz də, iştahı. Bir daha çay verirsin də. Sizi belə düşdümə, belə şey olar. Baxmışam, böyle çimərtəbə yuxarı. Çay içməyə gəlmirsən, xəstəyə baxmağa gəlmirsən. Xəstə hələ mə özüm, sən özün də xəstəsən. Sən özün sağlam bilirsən, mənə bax. Mənə bax, bir daha, yaxşı, çay sonra verərsən, bir daha. Sən hamı xəstə? Deyil burada. Gör, nə gündədir? Maygülü, bərəkallah. Bərək Allah, kişini bu günə salmışsan, əllərini öş bağlamışsan, ağaz. Belə kişini belə salmaq lazımdır, belə bağlamaq lazımdır. Siz bilmirsiniz. Sağ ol. O gündən sənə də var, sən də barıb mənə bağlı. Sağ, çox cəmata çataşmışsan, hə. Hələ sən öz payını almışsan, rəhmətliyin ol, rəhmətliy. Bas papağı başın üstünə, baxım görün bu əllər zatlar, bu həmişə belə bağlı qalır, yoxsa bu gün... Eksperiment eləməsin bu getmiş üstündə, deyən görüm. Bu günləri, mən bunu bağlamışam ki.
Mən bunu aparıb xəstəxanaya qoymuşam, doktor. Sən özümü aparmaq lazımdır, hə? Məni niyə? Adam kişini də bağlayarlar stola. Bak, kişi deyə yox. Adam xəstə olanda stola bağlayarlar. Utanmırsan? Ayaq bunu eləmirsən? Nədir bunun günahı? Sən aparım. Özü bir ayıqma məntəqəsinə. Kimi, məni? Bilsən niyə görə? Sən özün xəbəri yoxdur. Sən saf adamı bağlamışsan sən. Mən səhv salmışam. Neyi? Gedin. Yox, hara gedin? Lazım deyir, gedin. Çay ver bana, ağa. Çay ver, çaxın, vızı ver. Çayxanadır bura. Boşlu vızıma görə sən cərimə düşür. Bəli. Açımızı bir çay ver də. Ağa, yaxşı, ağa, sən de bağlı ya. Dur, ağa, dur, dur, dur. Dur, ağa, mən belə xəstələri çox görürüm, ağa da. Dur, ağa, dur. Dur, gedin, yaxşı, uzun bir tane çay ver bana. Darıxma yine. Mən onu sağaldacağım. Sağaldacaksan? Ama bu şərtlə, sən özün onun qabaq edeceksin mənə. Çünki... Harada, ben gelip edeceğim, ben sen onu malicə eləmir, o getirmələri qalacaq bağlı olacaq. Deyirsə bu tavanı siz də görmək istəyirsiniz, ha? Gecə həlbətcə bizə sevgili yar gəlmiş idi, gəlmiş idi. Sevgili yar gelmiş idi, gelmiş idi. Yüzü aydan da güzel, nazlı nigar gelmiş idi, gelmiş idi. Ter akıp gül yanağında, bunu dökmüştü ayı. Onu düşmen mi kovup köllü kubar gelmiş idi. Gelmiş idi, gelmiş idi, gelmiş idi. Qanım qaradır. Niyə? Beynadan oturmuşam. Bir otur da, üzvü görüm. Az! Aa, aa, aa! Başımaq az, onu kim eləyim? Əlləri qurursun. Qurursun, kim? Bimar olmuş. Kim ağa? Əl otur, dərdimi deyim sənə. Gəl, bir dənə çay verməsin. Gəl, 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 gəl. Yasıq al. Vay, vay, vay. Gör, məni döyə bilərdilər elə. Başım loğludur, danışa bilmirəm. Ola, burada bağla. Az dünənləri aparmamışıq. Bayramlıq. Bayramlıq. Şşş,
Ərəb belə bayramın şirin yerində, xonçaların şirin yerində bir stəkan çay yazacam, biçirdim. Bir də gördüm, o can yanmış qız. Kim o? O deyir o, Nərgiz. Bacım qızı Nərgiz. Həri. Qarə yerə soxum onu. Otur, otur, deyinən ki. Hə. Bəs, eşitmişəm ki, Əl-Abbasla bəs. Bunlar birbirini istəyiblər. Kişi də oradan baxır gözümün içində. Ay, vay. Mən buna daş göz eləyirəm. Başa düşmür. Nə hıram deyil, hazıram. Ağa seç hıramı yerim. Bu da mənim özüm ki. Az ona deyən var idi ki, ay tayı neçəsi deyil, hə? Axı, məni o istəyəndə, Əl-Abbas canı yanmış istəyəndə, axı, bu anadan olmamışdı. Doğrudan o yox. Görən kim deyər? Mənə nə şübhəli baxırsan, ağız? Nə olsun kəndin arxivi məndədir? Əvvəli bacım qızı başından böyük danışıb. Eşidməyini kimdənsə eşidib. Bunu sən bilirdin axı. Az kətdə bir mənəm bəyə. Az Məsmə. Hansı o Məsmə? Bacım qızın qeynənası. Məsmə deyər. Onun dili yansın hələ. Yansın. Oturan yerdə məni lova salıb. Dili düşsün, qaynar doğa qazanlar. Ona görə küsüm gəlib oturmuşam bağda. Vallahi vay. Danışdırmıram. Əsiz günlər, adamı döyərlər, müslüm balası kimi ona bax. Bimar olsun, ona görə bimar, bimar. Olsun. Bimar. Asıl elə ər saxlayarlar. Vurub gözümü gör, neyini bax. Bilmirəm, bu nə başlayacaq. Prenni köksüdür gözümün altı. Düşmənlərim söyləcək də. Sevinər də. Az, Əl-Abbasın axırı nə oldu? Skoru gəldi, apardı meydini. Boş, boş, boş. Ağız da idi, biletsiz konsert olub ki burada. Tufan idi. Allah, show biznes olub ki az burada. Tufan idi, low biznesdə, tufan show biznesdə. Biabır, bu yaşda, biabırçılıq. Əlləri qursun onu. Qursun. Məni biabır elədi. Qonun qorşun içində ki, çıxa bilmirəm, həyətə çıxa bilmirəm, bacıya çıxa bilmirəm. Sənin o bacın qızına dili yanaydı o sözü deyəndə. Vay, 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 vay. Bəs bacın nə dedi bu işdəyilərə? Bəs qızına bir qapaz vuraydı da. Bacarsaydı ağzın yumardı da. Belə qız saxlayarlar. Az dedim özüm kili də, yazığım gəldi də. Kimə kim bunları yedirəcəkdi məndən başqa? Dilini gördün. Çolaq ayaq çək gördün, keçir. Gördün, o dilinin ucubatından belə olmuşsan. Hmm, eybi yox, nə ola? Gəlməyəcək, mənim kandarıma gələcək, mənim evimə gələcək. Ah. Az bundan sonra onu almaq fikrində bax. Az mən bu göyü yerdə qoyaram. Gör, nə boydadır göy mənim gözümün bir başına. Elə alma, göyün yeri çıxacaq da, yanıb tökülecək. Haray bu başdan? Hələ xəmir çox su aparar. Az, valla düz deyirəm, alma. Deyirsən, hələ şey, alma. Deyən, mənim də öz planlarım var, axı. Yaxşı. Mənə də Nabat xanım deyərlər. Onda gözümün bu bir tərəfində hazırda. Az, elə eləmək, etkisindir mi? Darıxma, hələ bilmək olmaz kim kimi göyərdəcək. Baxarıq. Yaxşı da. Sağlıq olsun. Olsun. Gəl, mən də sənə Məsmənin bir sirrini verim. Yıx sürü onu. Bu sirri bir o bilir bir mən. Desən biləcək mən demişəm. Məsmə söz danışan. Ay, sağ ol. Ağıllı gəlir. Qurtulmursan da gedərsən. Durum gedim də. Salam, mənəcim, qırda xanım bacı. Ələkəs salam, ələkəs salam. Gəl, gəl, salam, gəl, gəl. Bunu haradan götürün, gəldin bura? Əşi, barışın da, olmaz axı belə. Cəmaatın içində bir yavru olduq. Atova deyinən də, qoca vaxtında xərfləyib. Mənim də planlarım var idi. Maşın da əldən getdi. Əli, maşının vadına getməmişəm, maşın deyə. Özünü yaxşı aparı edib, sağ qapıda iki-iki qoşa-qoşa maşınlar diyanmışdı. Əl-Abbasdan xəbərin var? Yo, mənə Əl-Abbas lazımdır. Deyinəm də, deyinəm. Xəstəxanada beyni sirkələnib, heç kimi tanımır. Vay, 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 əcəb yerdə axşamladıq. Hə? Ona elə o da az deyib, ona elə yeri oradır. Bax, yadınızda saxlayın. Mənim rəhmətlik olan deyərdi o vaxtı. Bax, mənim ailəm bir yumruğumdur. Barmağım biri açılsa, kesib dibini atarım o barmağı. Onda sən maşını gördün. Sən onu dərəsiz. Salam, ay bibi. Bu qapı bacağı niyə açıq qoymuşsan, ay bibi? Nə olub?
Yenə sənə nə olur? Salam ay kimdaz. Nə oldu yenə? Bəlkə gəlibsən, qadan alıb şəhərin. Sağ ol, sağ ol. Xoş gününə gəlim, amma nəsə keyfin yoxdur. Az keyfim hardan olacaq? Niyə? Hərdən olur, hərdən olmur da. Olanda kişi damdan düşəndə olur, keyfin. Hə, deyirəm. Bütün günü damda yatıb durur da, amma qara bəxt. Hərdən düşür, keyfim olur. Düşməyəndə de, heç keyfim olmur. Nə olur be sən canım? Bübüşü gəlib. Bay, bay, bay. Day denən day günün qarı olub ki sənin. Nə istəyir axı bu bibi səndən? Nə istəyəcəkdir? Deyir, mən deyir, qəndavı ərə verməyə gəlmişəm. Qəmbəri də öyləndirməyə gəlmişəm. Hə, gəlir. Bəs sən nəsən bu evdə? Üç nə dənə, məni adam yerinə qoyurmu ki? Deyir, üç dəfə deyir, qəmbəri öyləndirdim, üçündə də gəlinlər qarşı getdi. Mən eləmişəm. Sən nə eləyəsən? Heç nə qayrı. Sən nə günahın var? Qəndabı deyir, neçə illər dövdə saxlayıbsan, ərə verənmişsən, deyir. Gəlmişsən, deyir, onu ərə verəm. Qisməti gəlsin ki, verim də. Deyirəm, qisməti gəlsin. Yoxdur dana, deyirəm, qisməti yoxdur dana. Qisməti kim oldu, ona da gedəcək. Bəs bu sənəm məsələsi nə oldu sənəm? Sənəm məsələsi deyəndə ki, yolladım dana. Hə, kim? Qəndabı yolladım sənəmin yanına. Ağız. Qızı bir günə qoymuşdu, gəl görəsən, saçını yolub vermişdi əlinə, demişdi, deyir, get. Onunla gedən adamlara da bir şir kötə eləyib yollamışdı. Sənə dedim, axı, qoy mən gedim. Yenə o qızın dilini mən bilirəm. Axı, o nə qədər sinifdə qalıb, biraz da biraz həyatsızın biri idi və sənə dedim, axı ki, qoy mən gedim o üçün. Bilseydim elə səni yollayardım. Sən keçsiydin, iş bax bu yerə, gəlim çıxmazdı. Ay, bibi, elə yadıma gəlir, bu bibisi səndən heç o vaxtdan yola getmir. Axı, nə istəyir bu bibisi səndən? Nə istəyəcək? Ax, canına belə dərd istəyir, nə istəyəcək bir? Ölüm istəyir, dana. Nə istəyəcək? Bəs indi hardadır o? Hardadır? Köpür öbürüdə. Bəs qəndab hanı? Qəndab da böyründə uzanır. Hə, görsən, nətər mehribandılar. Mehriban olacaq dana. Dədəsi ölmüş. Bibisinlə qəndab mehriban olmazsa, mehriban olmazsa. Dədəmin yoraqı qəndabın başında bir tüp qoymaz, qızıl alaqana boyayar. Söhbəti dəyişik, gəlir. Sağ ol, kişi, yaxşıyam, narahat olma, qadan alayım. Mən özümə fikir verənəm, sən ki, biləsən, elə gözəl baxırlar, yaman genişlik döyük. Uşaqları da götür, gəl, bir 10 gün qalaq, qadan alayım burada. Onca gün bəs eləyər, hə, hə, 10 gün. Bu, nə dedi az o? Son dediyin desəm, ürəyim partlayar, deyə görək. Mən özümə kasatlıq verənəm mi? Yeməyim qavağıma gəlir, çayım qavağıma gəlir, hə, başıma fırlanırlar. O ciyarı yanmış da sevir məni daha. Qulluğum da elə durur ki, çay falan hər şeyin özünü gətirir, hə. Az bu iş mədə saymadı ki. Az cəhənnəmə saymasın, külunun təpəsinə. Az onu adam yerinə qoyan varmı ki? Sən bilməyəsən, mənim qabağımda heç kim at oynadanmaz. Cavanlıqda onu mən istəmirdim almağı, özün bilirsən. Amma gəlifdir, canı çıxsın, indən sonra heç olsa yaxşı olsun, iki balası var. Onu mən təzdən boşadan ortada qoyan döyəm. Sadəcə onu mən elə eləyəcəm ki, belə yumuşalacaq, qabağımda necə qulluq edir, axıra qədər də elə qulluq edir. Sən gecikmə. Günü sabah uşaqları da götür, gəl qadan alayım, gəl buradaşa, qəşək bir 10 gün dincələk. Gəl, gəl başına dolanım, hə, gəl. Aha, yaxşı, sağ ol, sağ ol, sağ ol. Uşaqlardan müqayyət ol, gələndə. Nə gələndə? Bir ay, bibi, başa dönüm, uşaqlar gəlir, bibi. Haçan durdun, iş xəbərim olmadı, ha, bibi? Səni yormadım, qadın. Bayaz nənə? Ay, nənə, sabahın xeyir başa dönüm. Az, bibi, uşaqları gəlir, nənə. Az, ana cəhənnəm oğlum, zəhləm gedir səndən gözümlə düşübsən, yerlə dolaz burdan. Nə də az, nə kəpəkə-kəpəkə baxırsan bana, ha? Bir azcıq eləyir də, hələ o birlər də gəlir. Yaxşı, bibi, yaxşı. Sakit ol, sakit. Nə yaxşı, yaxşı ola bilirəmmi ki? Az, mənim başıma boynaşır bir. Nə qayram, ayana mən? Az, kiri! Oy, bibimə qurban olum. Səni verənə şirayə, bibi. Az, bu haradan gəldi, çıxdı. Elə bunun yeri əşiydi. Ay Allah, xoş gəlmirsən, xoş gəlmirsən. Sağ ol, canım mən. Bətərsən, bibi. Hə, deyilmi, hə. Allaha and olsun, gecəm gündüzümə qarışdı. Dedim birdən, bibi majolar. Bax, ürəyin nə tər istəyirdi.
qalxmışam səhər-səhər əllərimlə sakətə pişirmişəm. Demişəm gələcəm. Az üstü oldu dur. Bibimə verim. Qadan qalmaya bibinə tərsi. Hə, bibi. Qadan qalın. Nə tərsəm? Sağ nə tər baxırlar burada? Yeyirsənmi, içirsənmi? Çox gözəl baxırlar. Yaxşı mı baxırlar? Bax, yaxşı baxmırlarsa, bax bizə gəl. Sağa qurban olaram, ay bibi. Bax, bax. Dur görüm, yox, mən səni yedirməsəm özüm rahat eləyəməyəcəm. Də? Ay bibi, sağa qurban ol. Əllərimlə səni bəsləyəcəm. Sənin qədrin, qiymətin bilinmir. Sən qızılsan, qızıl. 10 gün bundan qabaq pişirdiyi qutabı nətəri, istəhli-istəhli kəsib arvadın ağzına qoyur. Uy, Allah, kül təpənə. Allahın ölüm olsun sənə. Az iyi verdi qutabıyı, qutabı iyi verir. 10 gün bundan qabaq pişirmək onu mən bilirəm, dənəm onu tanıyıram, Allahın ölüm olsun buna. Bibi, ay bibi, elə bilirsən qutabı özü pişirib gətirib. Az o qutab pişirəndir. Deyirəm axı. Ona hə, məhəllənin başından oradan alıb gətirib, orada pişiriblər onu. Deyirəm axı, bu yuxa yağmır axı. Hə. Bu qutabı nətəri pişirəcəkdir? Hələ, o bizdə tərifdir qutab ki, nazik pişirmirsən, ya nazik yaymışsan. Deyirəm axı, deyirəm axı. Hələ bir kəsib ağzına da qoyur, yedirdir onu. Hamız bir ağır olmuş. Özünü dama çıxardacam, deymişəm. Gör nə qarşısın, ay bebi. Bir dəfə də özü yatsın damda, görsün ağlı gəlsin başına, nəfər olur. Çıxardacam, heç çükməyəcəm özünü də, hələ arıqlayanda özü sonra düşər. Elə, duyam, yaman kök əlifdir. Qapıdan keçmir, biraz arıqla, arıqla artıq. Gəmiyə dur. Dədənin kürəyini yiyib bir kökəlir, amma az ağırım sinənə. Az belə öz halal malımdır. Qurban olaram kişimə, o damda yatan kişimə. Qazanır, gətirir, mən də pişirirəm, yeyirəm, kökəlirəm. Allah, qadama ağzına. İşləyən gəlin belə olar. Ərə baxan, qağa baxan belə olar. Sağ ol, abi, qadan qalın. Oturma, qəndə xanası ölmüşsə işlədir. Hə, danışma, bibi. Dədəmin yor, haqqı qoy, bibin gəsin. Bibin gedəndən sonra səni təpiyin altında salmasam, atamın qızı döyüləm. İndi baxarsan, mana da məsmar var deyərlər. Saçını yolacaq dibindən, bircə-bircə ucuna qoyacaq. Deyirəm, ay Əsmər, Allah canını sağ eləsin. Bax, əsl arvad, əsl xanım belə olar. Elə vəliyə baxanda görürəm, yaxşı baxırsan ərinə. Sağ ol, ay bibi. Allah sənin dərdini bəlanı onun üzünə, ürəyinə salsın. Az arvad, belə olar, sağ. Dana qadan alayım. Qadan alın, bibi. Bax, beləyə də demişəm. Darıxdın, qalq gəl bizə. Belə gözümüzdə sənin yerin var. Sən, ürəyim sənin yanındadır, Allah haqqı. Səndən necə arançılığım yoxdur. Sən vəli elə gözəl baxırsan, o balaların elə gözəl. Bu canı ölmüş var ha. Azıq, yazıq, əli çıxardıb damda yatsın. Kənddə rüsvay olmuşam. Bilirəm, abi, bilirəm. Hamı danışır, bu nə deyən şeydir, bizim nəslimizə, kökümüzə yaraşandı mı? Gəlmişəm, deyirəm, üzünə yara çıxsın sənin. Az bir oğlan da üç dən arvat boşayar mı? Danışma. Sifətinlə, az bu nə qarırsan, sən deyirəm, nə qarmaq istəyirsən. Yazıq o qəndaf döyülə qalıbdır. İndi fikirləşirəm ki, onu da bir çıxardım yanımda, bazaraza da çıxana. Çıxart, bibi, çıxart. Saçınaza da bir əl gəzdirəm, bəlkə bir normal gözüm kimi eləyim, bir bəlkə alan oldu da. O, mənim gözəl. Qaşları var, nə qalınlığında, elə qaşım olar, bunu bir əl gəzdirmək lazım, deyilmi? Bir səliqəyə salayım, saçını düzəltdirim, geyimini düzəltdirim, belə olmaz axı. Özünə çoxşadım, özünün o çatması nə təri durur, o çatma. Onunki də elə durur. Eləcə, olarmı elə qadan alayım? Geçsin o 45 yaşında qardaşının dərdini çəksin, qocalıb qartlayıb, hələ öyülənməyib, qız da gəlmir. Dədəsi, anası da bunların dərdindən köçdü, getdi qocalar evinə. Qocalar evində də yazıqlar ömürlərini, günlərini tapşırdılar, o dünyaya. Hə, mən indi bilirəm, sən bunların əlindən nələr çəkmişsən. Da, deyilə, bunların əlindən mən çəkdiyimi çəkmişəm, bala! Azana! Min dəfə demişəm ki sənə, bun rəhmətliklərin adını çəkmə, indi bu dəqiqə dəllənib düşəcək ortalığa, qızışacaq bu dəqiqə. Sən heç olmasa danışma, kiri. Çox hoşum gəl elə mənim də bundan. Az sana 100 dəfə demişəm ki, mənim dədəm nənəmin adını çəkmə gilən. Nədə, az nə deyirsən? Sən kimsən ki onların adını ağzına alırsın? Az bəlkə məni öz öyümdə döyəsən. Yeri gələr döyərəm. Xox qorxdum, xox! Mən də səndən qorxdum! Az buna həyəsi şeymiş, məni döymüş dağız, buuuuy! Ay, at qoyma! Şükür Allaha, gözümün göyü getdi. Bunun əlindən bayraq da çıxa bilmirdim, eşiyə də çıxa bilmirdim.
Heç bilmədim yumruğu necə vurdular gözümə. Qoyum onu, qoyum bura görüm. Bir istəkən çay içizim özüm üçün. Dilim ağzım qurur. Bunların dərdi məni öldürəcək. Görürsən bu uşaq harada qaldı. Vaxtında qulaq açmırlar sözümə. Qulaq açsaydı bu saat qapıda maşınlar düzülmüşdü. Dərd alıb məni. Görürsən bu sözü kim deyib ona? Deyirsən məsmə, məsmə deyərim ona. Yəni olsun, eyb yox, nə olar? Onun da sirrini mən bilirəm. Sir də sirdir ya. Tufan qopacaq. Görüm, deyana biləcək qabağımda. Necə darıxmışdım evim üçün. Vay vay, burnumu ucu göynürdü evim üçün. Didəyikin saldılar mənə evimdən, eşiyimdən. Gözləri götürmür də, paxıllıqdan hamısı. Hamısı paxıllıqdandır. Yüzümə gülürlər, dalımca danışırlar. Eyb yox, nə olar? Sağlıq olsun. Mənə də nabat deyiblər. Görüm, harada qaldı bu. Ay, bala, harada sən, nigaran qalmışam səninlə. Yamarında yox. Nə olub, xəstələrim? Yox, qurbanlaram, gözləv, gəl. Sən bilirsən ki, mən səninlə nəfəs alıram. Emmi sözüm, söhbətim səninləndir. Gəl görüm, gəl oğlum, gəl. Gəl, gəl. Gəl, otur. Yaxşı, otur üzvü özmə ilə, üzvü görüm. Deyən bir sənə yaxşı çay verin. Gec gəldi. Yox, atam, haradasan, gəl çıx da. Heç, düşmüşdüm tıxaca da, avtobuslar gec gəldi. Adam da o qədərdir ki, deyirəm, qapı açıq gəlmişəm, belə gəlmişəm. Vaxtında sənə deyəndə ki, ya, mənim sözümə qulaq aç ki, bu saatdə qapıda maşınlar yanmışdı. İndi bu saat avtobusa möhtac olmazdım. Gəl, sənə qulaq asardım. Aymon, bildin nə qızdan da ayrıldım. Zaman ke
geçse de sevgimiz yarıda sona yetsen de tek seni seveceğim diller ötse de ruhum canımdan kopup geçse de bilmirdim. Öğlen günümü bilmirəm. Abala, ala. Ala, qurban gözlər və. Neyini sən, amma? Gəl, atam. Salamatçılıq. Sənə dedim də. Sənə dedim ki, sən, ondan sənə yoldaş çıxmayacaq. Əvvəl yaxşı idi, sonradan belə oldu. Ay, bala, mən məhəbbət. Nə sevdi. Əvvəl yaxşı idi. Bu saat məhəbbət vaxtıdır. Özün nəcəsən, özün yaxşısan. Əşi, özüm də belə də, görürsən də oturmuşam. Bura bax. Deyir, Əl Abbas düşüb balinsaya, nə məsələdir? Atom bir deyir, oyun çıxar, bir oyun çıxar. Əl Abbas elə mən göndərim. Mən deyir, adam zatağım. Skoru ilə. Əl Abbas bir gündədir ki. Yəni, elə döyüb onu. Qalına qalfan edib. Döymək nədir? Gedə də bilmirəm yana. İmkan versə gedərəm də, gedib deyərəm ona. Mənə dedin, bir yerdə gedə yazıqa. Mən gördüm. Uşaqlar mənə dedin. Hələ bir gör ki ki. Deyir, adamı tanımır, belə-belə şey eləyir. Qorxub, neyiniyib. Vay, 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 vay. Ağlayan görür də. Bunu belə lazım idi. Papa canı yansın məsmənin. Dili yansın məsmənin. Loğu saldı bir dəqiqənin içində oran. Bura bax, Yaxşı, döyməyin bildim. Davadır da. Amma nə üstündə döyüb ki? Neyinəm sən? Nə olub orada? Ağda heç nə. Gedmişdim bayramlığı qardaşım üçün olara. Hələ bayram süfrəsi. Təzə başlayırdıq ki, bir şirini izad eləyək. Bir güləy danışaq. Bu mağam dur yenə deyinə ki, o qız. Ki? Qardaşınla daxlısı. Hə, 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 hə. Deyinə ki, biz vaxtı ikən cavanlıqda bunlar bir-birini istəyiblər. Bunu eşitdi ki, bir tufan qopdu orada, bir tufan qopdu orada. Allah, toza əlşə çıxırdı. Vay, vay, vay. Mənlə xəbərin yox idi. Mənim gözüm bir hala çalmışdı ki, göm gök. Baxın, sənə nə olur? Yox, indi gedib oğlum, heç nə qalmayıb burada, qurban olum sənə. Getdim, oturdum, acıq elədim, getdim, oturdum bağda. Sənin mənlə xəbərin var, gedib, gedmişsən rayona, indi gəlirsən. Keçən dəfə mən də gələ bilmədim, mən bəlkə olsaydım, heç belə də olmazdı. Qulaq, sən görsən nə deyirəm, hələ yaxşı Əl Abbası öldürməyib, yox. Mən tanımırsan papanı. Mən skoru çağırmasaydım, ucum Əl Abbasım bu gün 3 ildir. Gedək yanına, nə vaxt gedək Əl Abbası? Gedək deyə Əl Abbasını. Qoyur deyəm, qoymuraq, onun əlindən hara gedim mən. Ona da bir dənə söz eləsin, nə? İşini verməyib ki polisə zədə. Yox hələ, yox, yox. Yox, yox. Gedək gedim deyim də, bir görüm nə var, nə yox. Ona deyilməsəm, yaxşı döyürək. Mən heç bilmirdim ki, sən Əl Abbasının bir-bir üzü istəmirsiniz.
Onun nəyi necə cavanlıqda olub da ay oğlum da. Hamısını istədiyi olur da. Yox, yəni mənim xəbərim yox idi onun. O məsmənin dili yansın, məsmənin dili yansın. Məsmə o ki, ona? Hə, o heç Yasəmən, bəlkə Yasəmən evdə danışıb, o Yasəmənin də xəbəri yoxdur. Onun yanında, qızın yanında danışıb, qız da gedib məsməyə deyəcək. Heç nə içdim bir dənə, heç nə içdim də loğu düşmüşdüm ay oğlum. Gözüm çıxmışdı, indi yaxşı deyil. Gözümü ki, sənin qardaşın gördü onu. Mən orada olsaydım, belə dava düşməyəcəkdim. Qardaşın o gördü, qardaşı olmasaydı, atom məni bir saat sürüşdəyəcəkdi yerinə. Papa elə desən bilmirsən. Vay, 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 vay. Onda mən elə başa düşürəm ki, bu söhbətdən sən əlaqəni, yəni biz kəsmək istəyirdik xalaqın əlaqənə, dayanmarsan qızı oğlu. Sən nə danışırsan? Mənim planlarım var, qoy qızı getirim evə, o gözümü göyərdə bilər mənim heç nədən ha. Onların başına bir oyun gətirin mən ki. Amma sən bunlar prinsip eləmək istəyirsən. Aha, bəs nə bilmişdim? Eləməyəm ama. Nə bilmişdim? Oturan yerdə mənə loğa salmaq budur da. Paxıllıqdan gözləri götürmür bizi. Oğlum, yox almalıyam, mütləq söz vermişəm özümə. Yazıq uşağım, yatanda da yuxuda maşın görür. Deyilən harasıdır? Aton üçün də aldıracaqam. Qardaşım üçün də özü yaxşı aparsın, sənin üçün də aldıracaqam. O yansa mənin canı üçün. Mənə də nabat xanım deyiblər. Əlbəttə ki, mənim oğlanlarım kukla kimi, bəyirli bəzəyirli, bir şişam gülav verirəm onlara, olmaz onların. Dəcəl meymun, çolaq ayı çəp keçi qızlarından. Gördüm özünü yaxşı aparmır, onları da mən göndərəcəm yansa mənim yanına. Amma pis fikirdir, hə? Qalınlığında elə qaçmırlar, bunu bir ər gəzdirmək lazım deyilmi? Bir səliqəyə sarayım, saçını düzəltdirim, geyimini düzəltdirim, belə olmaz axı. Özünə çoxşadım, özünün o çatmasıca nə təri durur, o çatmasıca... Onunki də elə durur. Eləcə, olar mı elə qadan alayım? Geçsin o 45 yaşında qardaşının dərdini çəksini, qocalıb qartlayıb, hələ öyülənməyib, qız da gəlmir. Dədəsi, anası da bunların dərdindən köçdü, getdi qocalar evinə. Qocalar evində də yazıqlar ömürlərini, günlərini tapşırdılar. Ay, mən indi bilirəm, sən bunların əlindən nələr çəkmişsən. Da, deyilə, bunların əlindən mən çəkdiyimi çəkmişəm, bala! Azana, min dəfə demişəm ki sənə, bun rəhmətliklərinin adını çəkmə, indi bu dəqiqə dəlilənib düşəcək ortalığa, qızışacaq bu dəqiqə. Sən heç olmasa danışma, kiri. Çox hoşum gəl elə mənim də bundan. Az sana 100 dəfə demişəm ki, mənim dədəm nənəmin adını çəkmək ilə. Nə də az, nə deyirsən? Sən kimsən ki, onların adını ağzına alırsın? Az bəlkə məni öz öyümdə döyəsən. Yeri yeri gələr döyərəm. Xox qorxdum, xox! Mən də səndən qorxdum. Az buna həyəsiz şeymiş. Məni döymüş dağız. Vay, hap qoyma. Şükür Allaha, gözümün... Göyü getdi, bunun əlindən bayra da çıxa bilmirdim, eşiyə də çıxa bilmirdim. Heç bilmədim yumruğu necə vurdular gözümə. Qoy bunu qoyun bura görəm. Bir stəkan çay süzüm özüm üçün. Dilim ağzım qurudur. Bunların dərdi məni öldürəcək. Görürsən bu uşaq harada qaldı. Vaxtında qulaq açmırlar sözümə. Qulaq asıydı, bu saat qapıda maşınlar düzülmüşdü. Dərd alıb məni. Görürsən bu sözü kim deyib ona? Deyirsən məsmə, məsmə deyərim ona. Yəni olsun, eyb yox, nə olar? Onun da sirrini mən bilirəm. Sir də sirdi ya, tufan qopacaq. Görüm, deyana biləcək qabağımda. Necə darıxmışdım evim üçün, vay vay, burnum ucu göynürdü evim üçün, didəyikin saldılar mənə evimdən, eşiyimdən. Gözləri götürmür də, paxıllıqdan hamısı, hamısı paxıllıqdandı. Üzümə gülürlər, dalımca danışırlar, eyb yox, nə olar, sağlıq olsun, mənə də nabat deyiblər. Görüm, harada qaldı bu. Ay, bala, harada sən, nigaran qalmışam səninlə. Yamarını yox. Nə olub, xəstələrim? Yox, qurban varam gözləv, gəl. Sən bilirsən ki, mən səninlə nəfəs alıram.
Emmi sözüm söhbətim səninəndir. Gəl görüm, gəl oğlum, gəl. Gəl, gəl. Gəl otur. Yaxşı, otur üzvü öz məyinə. Üzvü görüm. Deyən bir sənə yaxşı çay verir. Gec gəldi. Yox atam, haradasan, gəl çıx da. Heç, düşmüşdüm tıxaca da, avtobuslar gec gəlir. Adam da o qədərdir ki, deyirəm, qapı açıq gəlmişəm, belə gəlmişəm. Vaxtında sənə deyəndə ki, ya, mənim sözümə qulaq as ki, bu saatə qapıda maşınlar yanmışdı. İndi bu saat avtobusa möhtac olmazdım. Gəl, sənə qulaq asardım. Aymon, bildin nə qızdan da ayrıldın? Bağlamışam ki, mən bunu aparıb xəstəxanaya qoymuşam, doktor. Sən özümü aparmaq lazımdır, nə? Məni niyə? Adam kişini də bağlayarlar stola, bak kişi niyə yox? Adam xəstə olanda stola bağlayarlar, utanmırsan? Ayabır eləmirsən? Nədir bunun günahı? Səni aparım özümü ayıqma məntəqəsinə. Kimi, məni? Sən niyə görə? Sən özün xəbərin yoxdur, sən saf adamı bağlamışsan. Mən səhv salmışam. Neyi? Gedin. Yox, hara gəl. Lazım deyil, gedin. Çay ver bana, ağa, çay ver, çaxlım qızı ver. Çayxanadır bura. Borçlu qızıma görə sən cərimə düşür, bəli. Qızı qızı bir çay ver də. Ağa, yaxşı, ağa, sən də bağlı ya. Dur, ağa, dur, dur, dur. Dur, ağa, mən belə xəstələri çox görürüm, ağa da. Durun, ağa, dur. Dur, gedin, yaxşı qızı, bir dənə çay ver bana. Darıxma yenə. Mən onu sağaldacaq. Sağaldacaqsan. Amma bu şərtlə, sən özün onun qabaq gedəcəksən mənə. Çünki sən onu malicə eləməyək, o getirmələri qalacaq bağlı orada. Deyəsə, bu tavanı siz də görmək istəyirsiniz, ha? Gecə həlbətcə bizə sevgili yar gəlmiş idi, gəlmiş idi. Üzü aydan da gözəl sevgili yar gəlmiş idi, gəlmiş idi. Üzü aydan da gözəl nazlı nigar gəlmiş idi, gəlmiş idi. Tər axıb gül yanağından bulud ötmə
gelmiş idi, gelmiş idi, gelmiş idi. Heç nə, qanım qara deyil. Niyə? Beynadan oturmuşam, bir otur da, üzvü görəyim. Az! Aa, aa, aa! Başıma az, onu kim eləyim? Əlləri qurursun. Qurursun, kim? Bimar olmuş. Kim ağır? Əl otur, dərdimi deyim sənə. Gəl, bir dənə çay verməsin. Gəl, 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 gəl. Yazıq al. Vay, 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 gör məni döyə bilərdilər elə. Başım loğlu deyil, danışa bilmirəm. Ola, qoy da bağ var. Az dünənləri aparmamışıq. Bayramlıq. Bayramlıq. Ərəb belə bayramın şirin yerində, xonçaların şirin yerində, bir sıqan çay yazı canı biçirdim. Bir də gördüm, o can yanmış qız. Kim ağa? O deyil o, Nərgiz. Bacım qızı Nərgiz. Həri. Qarə yerə soxum onu. Otur, otur, deyinə ki. Hə. Bəs eşitmişəm ki, Əl-Abbasla bəs bunlar bir-bir istəyiblər. Kişi də oradan baxır gözümün içində. Ay, vay! Mən buna qaş göz eləyirəm. Başa düşmür. Nə hıram deyil, hazıram. Ağa, sən çərhanı yerin. Bu da mənim özüm ki. Az ona deyən var idi ki, ay, tayin neçəsi deyil, hə? Axı, məni o istəyəndə, Əl-Abbas canı yanmış istəyəndə, axı, bu anadan olmamışdı. Doğrudan o yoxdur. Görən kim deyər? Mənə nə şübhəli baxırsan, Ağız? Nə olsun kəndin arxivi məndədir? Əvvəli bacım qızı başından böyük danışıb. Eşidməkdə kimdənsə eşidib. Bunu sən bilirdin axı. Az kətdə bilmənəm bəyə. Az Məsmə. Hansı o Məsmə? Bacım qızın qeynənası. Məsmə deyir. Hardadır? Köpür o bürüdür. Bəs qəndab hanı? Qəndab da böyründə uzanır. Hə, görsən nə tər mehribandılar. Mehribandılar, ha. Dədəsi ölmüş, bibisində qəndab mehriban olmaz, ha. Mehriban olmaz, ha. Dədəmin gör haqqı, qəndabın başında bir tüp qoymaz, qızıl alaqana boyayar. Söhbəti dəyiş, gəlir, gəlir, gəlir. Sağ ol, kişi, yaxşıyam, narahat olma qadan alayım. Mən özümə fikir verənəm, sən ki, biləsən, elə gözəl baxırlar, yaman genişlik deyək. Uşaqları da götür, gəl, bir 10 gün qalaq qadan alayım burada. Onca gün bəs eləyər, hə, hə, 10 gün. Bu, nə dedi az o? Son dediyin desəm, ürəyim partlayar, deyək görək. Mən özümə kasatlıq verənəm mi? Yeməyim qavağıma gəlir, çayım qavağıma gəlir, hə, başıma fırlanırlar. O ciyarı yanmış da sevir məni daha. Qulluğum da elə durur ki, çay falan hər şeyin özünü gətirir, hə.
Az bu iş mənə də saymadı ki. Az cəhənnəmə saymasın, külünün təpəsinə. Az onu adam yerinə qoyan varmı ki? Sən bilməyəsən, mənim qabağımda heç kim at oynadanmaz. Cavanlıqda onu mən istəmirdim almağı, özün bilirsən. Amma gəlibdir, canı çıxsın, indən sonra heç olsa yaxşı olsun. İki balası var, onu mən təzdən boşadan ortada qoyan döyəm. Sadəcə onu mən elə eləyəcəm ki, belə yumuşalacaq, qabağımda necə qulluq edir, axıra qədər də elə qulluq edir. Sən gecikmə, günü sabah uşaqları da götür, gəl qadan alayım, gəl buradaca, qəşək bir 10 gün dincələk. Gəl, gəl başına dolanım, hə, gəl. Aha, yaxşı, sağ ol, sağ ol, sağ ol. Uşaqlardan müqayət ol, gələndə. Bir ay, bebi, başa dönüm. Uşaqlar gəlir, bebi. Haçan durdun, heç xəbərim olmadı, ha, bebi? Yəni, yormadım. Bu yaz nənə? Ay, nənə. Sabahın xeyir, başa dönüm. Az bilmir uşaqları gəlir, nənə. Az, ana, cəhənnəm oğlum. Zəhləm gedir səndən, gözümlə düşüb sən. Yirlə dolaz burdan. Nə də az? Nə çəpəki-çəpəki baxırsan bana? Ha? Bir azcıq eləyir, hələ o birlər də gəlir. Yaxşı. Nə yaxşı, yaxşı ola bilirəmmi ki? Az mənim başıma bu oynasır bir. Nə qayıram, ayına mən? Az kiri! Oy, bibimə qurban ol. Səni verənə şiray, bibi. Az bu hardan gəldi, çıxdı. Elə bunun yeri əşiydi. Ay Allah, xoş gəlmisən, xoş gəlmisən. Sağ ol canım mən. Bətərsən, bibi. Ha, deyilmi, hə. Allaha and olsun, gecəm gündüzümə qarışdı. Dedim birdən bibi majorlar, bax. Ürəyin nə tər istəyirdi, qalxmışam səhər-səhər əllərinə sakətə pişirmişəm, demişim gələcəm, az üstü odudur, bibimə verim. Qadan qalmaya bibi nə tər istəyirəm, qadan. Hə, bibi, qadan qalın, nə tərsən? Sağ nə tər baxırlar burada, yeyirsənmi, içirsənmi? Çox gözəl baxırlar. Yaxşı mı baxırlar? Bax, yaxşı baxmırlarsa, bax bizə gəl, sağa qurban olaram, ay bibi. Bax, bax, dur görüm, yox, mən səni yedirməsəm özüm rahat eləyəməyəcəm. Də? Ay, bibi, sağ qurban ol. Əllərimlə səni bəsləyəcəm, sağ qurban ol. Sənin qədrin, qiymətin bilinmir. Bilinmir. Sən qızılsan, qızıl. 10 gün bundan qabaq pişirdiyi qutabı nətəri, istəhli-istəhli kəsib arvadın ağzına qoyur. Uy, Allah, kül təpənə. Allahın ölüm olsun sənə. Az iyi verdi qutabıyı, qutabı iyi verir. 10 gün bundan qabaq pişirmək onu mən bilməm, dənəm onu tanıyıram, Allahın ölüm olsun buna. Bibi, ay bibi, elə bilsən qutabı özü pişirib gətirir. Az o qutab pişirəndir. Deyirəm axı. Onu hə, məhəllənin başından oradan alıb gətirib. Orada pişiriblər onu. Deyirəm axı, bu yuxa yağmır axı. Hə. Bu qutabı nə tərif pişirəcəkdir? Hələ o bizdə tərifdir ki, nazik pişirmirsən, ya nazik yaymışsan. Deyirəm axı, deyirəm axı. Hələ bir kəsib ağzına da qoyur, yedirdir onu. Hamız bir yaxın olmuş. Çıxardacağım, özünü dama çıxardacağım. Gör nə qarşısın, ay bibi. Bir dəfə də özü yatsın damda, görsün ağlı gəlsin başına, nətər olur. Çıxardacağım, heç çıxmayacağım özünü də burada. Hələ arıqlayanda özü sonra düşər. Elə, duyam, yaman kökəlifdir. Qapıdan keçmir, biraz arıqla, ey arıqla artıq. Gəmiyə dur. Dədənin kürəyini yiyib bir kökəlir, amma az ağırım sinənə. Az belə öz halal malımdır. Qurban olaram kişimə, o damda yatan kişimə. Qazanır, gətirir, mən də pişirirəm, yeyirəm, kökəlirəm. Allah, qadama ağzına. İşləyən gəlin, belə olar. Ərə baxan, qağa baxan, belə olar. Sağ ol, bibi, qadan qalın. Orta o qəndə xanası ölmüşsə işlədir. Hə, danışma, bibi. Dədəmin yol haqqı qoy, bibin gəsin. Bibin gedəndən sonra səni təpiyin altında salmasam, atamın qızı döyüləm. İndi baxarsan, bana da məsmar var deyərlər. Saçını yolacaq divindən, bircə-bircə ocuna qoyacaq. Deyirəm, ay Əsmər, Allah canını sağ eləsin. Bax, əsl arvad, əsl xanım belə olar. Elə vəliyə baxanda görürəm, yaxşı baxırsan ərinə. Sağ ol, ay, bibi. Allah sənin dərdini bəlağı onun ürəyinə salsın. Az arvad, belə olar, dana qadan alayım. Qadan alın, bibi. Bax, bəliyə də demişəm. Darıxdın, qalq gəl bizə. Belə gözümüzdə sənin yerin var. Ürəyim sənin yanındadır, Allah haqqı. Səndən necə arançılığım yoxdur. Sən vəli elə gözəl baxırsan, o balaların elə gözəl. Bu canı ölmüş var ha. Azıq, yazıq, əli çıxardıq damda yatsın. Kənddə rüsvay olmuşam. Bilirəm, abi, bilirəm. Hamı danışır, bu nə deyən şeydir, bizim nəslimizə, kökümüzə yaraşandı mı? Gəlmişəm, deyirəm, üzünə yara çıxsın sənin. Az bir oğlan da üç dənə arvat boşayar mı? Sən az bu nağarıysan, sən deyirəm, nağarmaq istəyirəm, yazıq o qəndaf döyülə qalıbdır.
İndi fikirləşirəm ki, onu da bir çıxardım yanımda. Bazaraza da çıxana. Çıxart, bibi, çıxart. Saçınaza da bir əl gəzdirəm, bəlkə bir narmak gözüm kimi eləyim, bir bəlkə alan oldu da. O, mənim gözəl. Qaşları var, nə qaş. Mən öz qismatımı sana verirəm ki, məni kimi arvad olasan. Görürsən bibi, bana görürsən yenə bibi. Dada oldum. Dada oldum. Rəfiyyət ol, ay qada. Bu dəfə nömrən keçmədi. Hələ 10 gün buradayam. Mama, bunun başı çatmır, dəlidir. Onun əlinə mənə də gedə bilmirəm. Çay gətirdim. Baxsı, bu nə idi? Bu nə idi? Çay. Ad günüm mübarək. Ad günüm mübarək. Səhərdən baxıram, xala ilə əl atmışam, necə bir-birinə yaraşırlar? Özündəki, mən eşitmişəm ki, siz o vaxt par olmuşsunuz da, bir-birinizi istəmişsiniz, hə? Necə? Yön görün. Xala, mənim sinizatrım hanı, sinizatrımı gətir də. Sizi kim bu hala salıb? Məktəbdə uşaqlarla dava eləmişəm. Niyə? Məni onlar həmişə təkliyirlər. Sən neçə yaşın var? Xala, 16. Sənə mütləq uca ağrı kəsici vurmaq lazımdır, yoxsa bu belə olmayacaq. Bir az səbirli ol. İğnə yox. İğnəsiz mümkün deyil. Yox, iğnə yox. İğnəsiz mümkün deyil. Yox, yox, yox. Uzan, uzan. Uzan, olmaz belə. İğnə yox. Bunların yeri lapdəlxanaymış ki. Maşın, maşın cihinzi var, gəlnimin, ay gəlnimin. Üzünə həsrət aparın, göydəki ay gəlnimin. Üzünə həsrət aparın, göydəki ay gəlnimin. Qapı, gən görüm kimdir. Görəsən. Kimdir görəsən? Ay Allah! Azaf atma aç qapını. Mən bunu xəstəxanada yatırdım, gəldim. Bu necə gəldi, çıxdı bura? Ay Allah! Yox, yox, yox. Bu havalanıb. Vay, vay, bu qaçıb oradan. 100% qaçıb oradan. Mən bunu havalı vəziyyətdə buraxa bilmərəm. Neyiniyim mən, ay Allah! Elə bilir, açar yoxdur məndə. Açma, mən burdan açaram. Açarı var imiş ki bunun. Vay! Az qapıyı niyə açmadın? Səni kim buraxdı? Bu niyə eləyir? Az heç nə yoxdur məndə. Elə bilirsən, başıma hava gəlib. Az başım yerindədir. Az, iki tavanı əlinə nə alıbsan az? Mami, tavalamısan? Yaxşı bax, əlimdə bir tava var, bir tava. Az, əlindəki o tavaları apar, qoy öz yerinə. Alo. Ay, bala, bu həkim harada qaldı? Gəldi, deyirsən. Şükür, gəldi, çıxdınız. Ay, həkim. Yan az, bir dəm. Sumuqlaq, həkim.
Kimi axtarırsınız? Dövüşüm, baba. Hə? Həkim. Hancı? Hə? Buradadır? Hə? Xəstə buradadır. Hə, deyən adam da dərxananın içində hamzana xəstədir. Get, mən çay getir. Tez, tez elə. Çay getir. Xəstəyə bir bax, sonra çay içir. Ağa, çay getir. Bütün günü dəlxanadayım mən. Nə xəstəyib, lardan əli bir tonlar, eyvə. Bir daha çay verəqiz də, işdə bu. Bir daha çay verirsin də. Sizi belə düşdümə, belə şey ola. Baxmışam, böyle mərtəbə yuxarı. Çay içməyə gəlmisən, xəstəyə baxmağa gəlmisən. Ay, xəstə hələ mə özüm, sən özün də xəstəsən. Sən özün sağlam bilirsən, mənə bax. Mənə bax, bir daha, yaxşı, çay sonra verərsən, bir daha. Sən hamı xəstə? Deyir burada. Gör nə gündədir? Maygülü, bələk Allah. Bələk Allah, kişini bu günə salmışsan, əllərini öş bağlamışsan, ağaz. Belə kişini belə salmaq lazımdır, belə bağlamaq lazımdır. Siz bilmirsiniz. Sağ ol, sağ ol. O gündən sənə də bura, sən də bura, mənə bura. Sən çox cəmata çataşmışsan, ha. Hələ sən öz payını almışsan, rəhm etdiyin ol, rəhm etdiyin. Bas papağı başın üstünə. Baxım, görün bu əllər zatlar, bu həmişə belə bağlı qalır, yoxsa bugün... Eksperiment eləməsin bu getim üstündə, deyən görüm. Bu günləri mən bunu... Gəl, onun dili yansın hələ, oturan yerdə məni loğa salıb bana. Dili düşsün, qaynar doğa qazanma. Ona görə küsüb gəlib oturmuşam bağda. Vay, vay, vay. Danışdım ona. Əsiz günlər, adamı döyərlər, müslüm balası kimi ona bax. Ona görə bimar, bimar. Olsun. Bimar. Nasıl elə ər saxlayanlar? Vurub gözümü gör neyini bax. Bilmirəm, bu nə başlayın. Frenlik oxşidə gözümün altı. Düşmənlərim söyləcək də. Aha, Əl Abbasın axırı nə oldu? Skoru gəldi, apardı meydini. Boş, boş, boş. Ağız dayı dinə biletsiz konsert olub ki burada. Tufan idi. Allah, show biznes olub yaz burada. Tufan idi, low biznesdə, show biznesdə. Biabır, bu yaşda biabırçılıq. Əlləri qursun onu. Qursun. Məni biabır elədi. Qonum qorşun içində ki, çıxa bilmirəm, həyətə çıxa bilmirəm, bacıya çıxa bilmirəm. Sənin o, bacın qızının dili yanıydı o sözü deyəndə. Vay, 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 vay. Bəs bacın nə dedi bu işdəyilərə? Bəs qızına bir qapaz vuraydı da. Bacarsaydı ağzın yumardı da. Belə qız saxlayarlar. Az dedim özümkidir də. Yazığım gəldi də. Kimə kim bunları yediracaqdı məndən başqa? Dilini gördün? Çolaq ayaq çək gördün, keçir. Gördün, onun dilinin ucubatından belə olmuşsan. Eybi yox, nə ola? Gəlməyəcək. Mənim kandarıma gələcək, mənim evimə gələcək. Az bundan sonra onu almaq fikrində var. Az mən bu göyü yerdə qoyaram. Gör nə boydadır göy mənim gözümün bir başını. Elə alma, göyün yeri çıxacaq da yanıb tökülecək. Haray bu başdan. Hələ xəmir çox su aparar. Az valla düz deyirəm, alma. Deyirsən elə şey, alma. Yəni, mənim də öz planlarım var axı. Yaxşı. Mənə də Nabat xanım deyərlər. Onda gözümün bu bir tərəfində hazırdır. Az elə eləmə, etkisindimi? Darıxma, hələ bilmək olmaz kim kimi göyərdəcək. Baxarıq. Yaxşı da, sağlıq olsun. Olsun. Gəl, mən də sənə məsmənin bir sirrini verim. Yıx sürü onu. Bu sirri bir o bilir, bir mən. Desən, biləcək mən demişəm. Mən söz danışam. Ay, sağ ol, ağlı gəldi. Söz danışam. Qutmursan da gedərsən də. Durun, gedim də. Salam, mələkim, xırda xanım bacı. Ələkəs salam, ələkəs salam. Dur, keçər salama, get. Bunu haradan götürün, gəldim bura. Əşi, barışın da olmaz axı belə. Camalın içində bir yavru oldum. Atova deyinəndə. Qoca vaxtında xərfləyib. Mənim də planlarım var idi. Maşın da əldən getdi. Hələ maşının badına gedməmişəm, maşın deyədik ya. Özünü yaxşı aparı edib, sağ qapıda iki-iki qoşa-qoşa maşınlar deyənmişdi. Əl Abbasdan xəbərin var? Yox, mənə Əl Abbas lazımdır. Deyinəm də, deyinəm. Xəstəxanada. Beyni sirkələnib, heç kim tanımır. Vay, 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 vay. Əcəb yerdə axşamladıq. Onu hələ o da azdır. Onu hələ yeri oradır. Bax, yadınızda saxlayın. Mənim rəhmətli babam deyərdi o vaxtı. Bax, mənim ailəm bir yumruğumdur. Barmağım biri açılsa, kesib dibinə atarım o barmağı. Onda sən maşını gördün.
bibi, bu qapı bacağını niyə açıq qoymusan, ay bibi, nə olub? Yenə sənə, nə olub? Salam, ay, kimdaz? Nə oldu yenə? Qoşca gəlibsən, qadan alıb səni. Sağ ol, sağ ol, xoş gününə gəlim, amma nəsə keyfin yoxdur. Az, keyfim hardan olacaq, ey? Niyə, nə olur? Hərdən olur, hərdən olmurdan, ha? Olanda kişi damdan düşəndə olur, ey, keyfim. Hə, deyəm. Bütün günü damda yatıb dururdu, amma qara bəxt, hərdən düşür, keyfim olur. Düşməyəndə de, heç keyfim olmur, ey? Nə olub, ey, sən canım? Bübüşü gəlib. Bay, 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 day, denən day günün qarı olub ki sənin. Nə istəyir axı bu bibi səndən? Nə istəyəcəkdir? Deyir, mən deyir, qəndavı ərə verməyə gəlmişəm. Qəmbəri də öyləndirməyə gəlmişəm. Hə, gəlir. Bəs sən nəsən bu evdə? Üç nədən, məni adam yerinə qoyurmu ki? Deyir, üç dəfə deyir, qəmbəri öyləndirdim, üçündə də gəlinlər qarşıda getdi. Mən eləmişəm. Sən nə eləyəsən? Heç nə var. Sən nə günahın var? Qəndabı deyir, neçə illər dövdə saxlayıbsan, ərə verənmişsən deyir. Gəlmişsən, deyir, onu ərə verəm. Qisməti gəlsin ki, verim də. Deyirəm ki, qisməti gəlsin. Yoxdur dana, deyirəm, qisməti yoxdur dana. Qisməti kim oldu, ona da gedəcək. Bəs bu sənəm məsələsi nə oldu sənəm? Sənəm məsələsi deyəndə ki, yolladım dana. Hə, kimi? Qəndabı yolladım sənəmin yanına. Ağız, qızı bir günə qoymuşdu, gəl görəsən. Saçını yolub vermişdi əlinə, demişdi, deyir, get. Onunla gedən adamlara dedi, bir şir kötə eləyib yollamışdı. Sənə dedim, axı, qoy mən gedim. Yenə o qızın dilini mən bilirəm. Axı, o nə qədər sinifdə qalıb. Biraz da biraz həyatsızın biriydi. Və sənə dedim, axı ki, qoy mən gedim o üçün. Bilseydim elə səni yollayardım. Sən keçsəydin, iş bax bu yerə, gəlim çıxmazdı. Ay, bibi, elə yadıma gəlir, bu bibisi səndən heç o vaxtdan yola getmir. Axı, nə istəyir bu bibisi səndən? Nə istəyəcək? Ax, canına belə dərd istəyir, nə istəyəcək bir? Ölüm istəyirdi, ana. Nə istəyəcək? Bəs indi harada?